Oturup deyir ki, şeydir, bu utanmalıdır bu polise daş atanlar. Bəs yaxşı, bizim bu oğlanlarımızı orada günahsız yerə tutan o şəxslər utanmamalıdır. Onlar əslində utanmalıdır. Bugün bu polisə əslində biz gözləyirdik ki, o durub ölkə başımız xalqı müdafiə etməlidir. Amma xalqı qırağa qoyub durub özünü qoruyan şəxsləri, polisləri müdafiə eləyir. Xalqın, yəni biz bugün həqiqətən ölkə başçısının çıxışına baxandan sonra mən hiss elədim ki, biz həqiqətən də yəni başsızıq. Bizim arxamızca bir müdafiə eləyən heç kimimiz yoxdur. Bizi Allah bizi müdafiə eləsin bu zalımlardan həqiqətən də. Bəli. Çünki biz çox, yəni mənim heyrət belə bir şey görülmür. Belə bir zülm olmaz vətəndaşa. O qədər o qoca analara o zülm olundu, o durdu yenə öz polisini müdafiə elədi. Sən bu polisə bu deyir Amerikada il ərzində nə qədər polis insan öldürür. Sən niyə bu polisə bunu durub kanal vasitəsilə bunlara deyirsiniz? Bunlar da durub biraz da bu camaatın üstünə gedir. Yəni daha da bunlar azad oldu. Hacıyev Elisevər, əsgərin başçısı, Ağayev Rüstamda həyat yoldaşıyım. Yoldaşım da, qardaşım da, hər ikisi uğurlanıb, Martın 31-i. Yoldaşım elə bölmənin özündən aparıblar, uğurlayıb aparıblar. Qardaşım da öz uşağın dalınca məktəbə gedəndə elə bil gəlib, elə orada gözdürmüşlər mənim qardaşımı. Qardaşım öz maşından düşən kimi qabağını kəsib öz maşınına qoyub aparırlar. Yəni uşaq da məktəbdə qalır da, belə bir hadisə gətirdilər bizim başımıza. Yoldaşıma güclü işgəncələr veriblər. Bu Hansı polis idarəsində? Bina polisə, Binə. bəli, Baş polis idarəsində. bəli, baş Aha, polis binədə. idarəsində aparıb. Yoldaşıma elə oradan özləri təhvil veriblər ağır cinayətlərə. 7 gün hər ikisindən xəbərimiz olmadı. Yəni bizə heç bir məlumat verilmədi ki, bunlar hardadır, nədir. 7 gün demək olar ki, Azərbaycanda o idarə qalmadı ki, biz gəzməyək. Yəni zülmdən gecə-gündüz körpə uşaqlar, ağlar qalmışdı. Yoldaşıma çox güclü işgəncələr veriblər orada. Döyüblər, deyiblər ya narkotiki götürəcəksən, narkotiki götürməsən vətən xaini olacaqsan, onu da eləməsən sənin ailə üzvlərini bura gətirəcək. Yoldaşım da görüb ki, yəni bunların əlindən hər bir, üzr istəyirəm, şərəfsizlik gəlir. Ona görə də daha məcburluğu imza çəkib. Elə qardaşım da, elə qardaşımı da döyüblər, boynuna qoyublar. Qardaşım hər dəfə biz gedəndə deyir, mənim günahım yoxdur, məni niyə bu qədər saxlayırlar? Biz də deyirik ki, gör burada olan kimin günahı var? Hamısı eyni vəziyyətdədir. Yəni çox güclü işgəncələr. Yoldaşım deyir, məni o qədər vurdular. Sonra aparıb bir dənə otağa atdılar ki, dedim, yemək yemirdim. Qorxurdum ki, birdən qanımda çıxardı o narkotik yesəm. Dedi, gətirdilər, su verdilər. Suyun deyi mənçəndə artıq özümdən getdim. Atdılar bir otağa, dedilər, şeydi, özüm deyi nəzarətimi itirdim də, bilmirdim neynirəm. Dedilər ki, bəs dəlidə buna nəzarət edin. 3 gün deyib bir dənə qaranlıq otaqda məni saxladılar. Ondan sonra gördülər ki, biz vəziyyətimiz çox ağırdı, pisləşir. Ondan sonra göndərdilər Kürdəxan həbsxanasına. Elə qardaşım da ikisi də eyni vəziyyətdə. Qardaşım dedi, 6 gün ərzində deyir, ancaq bizi o otaqdan bu otağa, bu işgəncə, o işgəncə, işgəncələrdən ancaq bizi gəzdirirdilər otaq bu otaq. Deyir, nə gecə qoyurdular yataq, nə gündüz. Ancaq əziyyət edirdilər.